Radyo Yeşil Karadeniz. Evet sevgili dinleyiciler, devam ediyoruz Radyo Yeşil Karadeniz Kayseri Merkez'den birlikteliğimize. Şimdi Bakü'ye bağlanıyoruz ve Karabağ'daki cephe hattından son haberleri almak için sevgili Eli Atayurt hocam, Karabağ gazimiz mikrofonlarımızda. Hocam hoş geldiniz. Hoş bulduk. Hocam uzun zaman oldu, görüşemedik. Ben Azerbaycan'dan, Bakü'den salam diyeyim. Evet. Önce Türkmenlerle salamlarımı gönderirim. Çok güzel bir arayalıda, güzel bir coğrafyada buluşuruz. Buradan Elcak Hanım'a İsveç'e salam gönderirim. Güneş söylüyorum. Ve Kazakistan Nicat Osmanova, onun anası Betura Hanım'a, benim köylülerime salam gönderirim. Bakın ne büyük bütün yer küresini ehate eledik. Türkmen eline özel minnettarlığımı, özel teşekkürümü bildiririm. Başta Erşad Salih Bey olmakla Azerbaycan'da olan olaylara yürekten çok doğma kardeş gibi bir münasebet gösterdiler. Nicat Erşad Bey'in yayında bir ses var. O bana mani oldu. Buradan Erşad Bey'e özel teşekkürümü bildiririm. O silahla silah ellerinde Qarabağ'a öz həmrəyliklərini bildirənlərə yenə də təşəkkür edirəm. Eyni zamanda Türkiyədən hərbi hissələrin qarşısını kəsərək onlar da Qarabağ'a vuruşmağa gəlmək istəyənlər vardı. Evet. Bizə müraciət edənlər var. Amma qardaşım, yəni fərdi olaraq Qarabağ'da vuruşmaq bu indi 90-cı illər deyil. İndi Qarabağ'da müharibə, Qarabağ'da döyüşlər, əməliyyatlar yəni dövlət səviyyəsində aparılır. Evet. Yəni deyəlim ordunun iştirakı ilə aparılır. Evet. 1916-cı ilə kimi 24 il bundan öncə Qarabağ'da belə bir gözəl hücum olmuştu. Belə bir qələbə yaşamışdı Azərbaycan. 1992-ci ildə Goranboy Ağdərə əməliyyatı, yenə bax bu olayların baş verdiyi sahələrdə olmuşdu. Goranboy Ağdərə əməliyyatı oldu və həmin əməliyyatda biz 15 gün ərzində 56 kəndi azad eləmişdik. Və indi o sonradan ermənilər bizdən onu geriyə aldıqlar da vardı. Çox təəssüf ki, geriyə aldıqlar da vardı. Aprel ayının birindən etibarən Azərbaycan kənardan göründü ki, Azərbaycan hücuma keçdi. Amma bu hadisələr, bu olaylar necə baş verdi? Ermənistan, türkcə deyim bu sözü, şımarıq Ermənistan, yəni Rusiyanın və Avropanın, Amerikanın şımartdığı Ermənistan həmişə Azərbaycanı ateşkəsi pozaraq, baxmayaraq ki, müqavilə bağlamışdılar Azərbaycandan və həmişə iri çaplı və ya ilə kiçik çaplı silahlardan ateşə sordular Azərbaycanı. Evet. Buna cavab olaraq 1 apreldə gecə saat 4-də onlara qarşılıq olaraq Azərbaycan ordusu öz gücünü göstərdi. Füzuli cəbhəsindən, evet. Zəngəlan tərəfdən və tərtər Goranboy istiqamətində, Ağdam istiqamətində. Çox güzel. Hər tərəfli hücuma keçdi. Çox güzel. Azərbaycan ordusu bu
hadiseler de gösterdi ki Ermenistan ordusundan değil, hatta birçok devletlerin ordusundan çok mobildir ve silahı, gücü ve hərbi biliyi buna yeterlidir. Evet. Təəssüf ki, döyüşdü, müharibədir, şəhidlərimiz də oldu, içimiz qan ağlayır. Evet. Bugünün özündə, dünən və sırağa gün ermənilər tərəfdən ateş xətlərinin altında olan qalan meyitlərimizi və onların bizim tərəfimizin bizdən götürdükləri meyitləri dəyişdik, aldıq, şəhidlərimizi son mənzilə yola saldıq. Böyük hörmətlə Azərbaycanın bütün Bakıdan, Bakı başda olmaqla demək olar ki, çox təəssüf ki, bütün rayonları əhatə elədi şəhidlər. Buradan təəssüf üçün deyim ki, 93 şəhidimiz var. 21-i subaydı, yəni zabitdi, subaydı. 10 nəfəri gizirdi. Sonra və böyük əksəriyyəti əskərlərdir. Azərbaycanın bu hücumunu həqiqətən heç kim gözləmirdi. İndiyə kimi bir əskər atası kimi, bir əskər anası kimi, bir valideyn kimi hər kəs bizə başını saxlamağa, yəni heç kim oğluna bir xətər yetirməyini istəmirdi. Amma Azərbaycanda bugün elə bir coşku yaranıb ki, elə bir zad yaranıb ki, atəşkəs istəyərdik öncədən. Amma indi atəşkəsi istəmirik. Əvvəl atəşdən qorxurdu. İndi atəşkəsdən qorxuruq. Ki atəşkəs olmasın deyə. Deməli, hər tərəfdən hücuma keçdikdə birinci gecədə bizim hörmətli nazirimiz Zakir Həsənovun dediyi kimi bu döyüş o bir 6-7 ay bundan əvvəl, bəlkə də ondan da qabaq deyirdi ki, indiki döyüşdə dəmir və texnologiya udur və doğrudan da biz dəmir və texnologiyadan çox güclü istifadə elədik. Bizdə bugün son məlumatlar 93 şəhid deyirsə, ermənilərdə isə ilk günlərdə, məsələn bizdə 33 şəhid deyildikdə, onlarda 600 nəfərin öldürüldüyü, həlak olduğu göstərilirdi. Biraz, nə qədər gizlətsələr də bu mümkün deyildi. Mən bu barədə döyüşlərin aparılmasından öncə xüsusi məqamları demək istəyirəm. Çünki döyüşlərin harada getdiyini, nəyi, bunu xəritədə hər kəs görmüşdür. Mən Ermənistan radiosuna və Ermənistan televiziyasına da baxdım. Onların qoyduğu kliplər deyək, ya hissələr deyək, onlara da baxdım. Demək, orada ermənilər qaçıb gedirdilər. Eynən 92-ci ildəki kimi, 92-ci ildə hər bir dayanacağa, onların əsgərlərin dayandığı yerə 8000 pul verib keçirdilər. İndi bilmirəm nə qədər verirdilər, amma çox böyük bir şokdaydılar, qaçırdılar. Çünki Azərbaycan ordusu ətlə, yəni bədənlə, əsgərlə deyil, mərmi ilə hücum eləyirdi. Yəni ki, mərmiyə qarşı mərmini, onun bir mərmisinə qarşı 5 dənə mərmi atdıqda erməni ölürdü. İndi burada mənim Atatürk'üm dediyi bir söz və bizim nazirimiz Zakir Həsənovun ona bənzər bir sözünü xatırlatmaq istəyirəm. Deyir ki, Atatürk deyir ki, sən ingilisin nə işi vardı Çanakkale'da ki, niyə də ölürdü? Bizim Zakir bəy də deyir ki, Ermənin nə işi var ki mənim torpağımda? Mən orada tətbiqat yaparam. Yəni ki, bir silahımı yoxlayıram, nə edəm? Nə işi var ki, onun niyə ölür orada? Yəni, erməninin Qarabağda nə işi var, sorusunu soran yox. Evet. Çox təəssüf ki, bu olayların başında Rusiya durur. Bunu hər kəs deyir, Rusiya durur. Amma əsaslandırmaq lazımdır. Mən üzümüz buradan məni dinləyən Türkiyə, hal-hazırda mən bilən Türkmən el daha çox dinləyir. Onlardan çox Azərbaycanda Rus başlılar adı. Rus başlılar. Siz deyirdiniz ki, Rusiya bizə kömək eləyəcək. Hani onun köməyi? Budur mu köməyi ki, atəşkəs elədi? Ermənini qovub çıxarırdı. Erməni yazıqdı. Erməni də çıxıb gedirdi. Erməni düşdüyü vəziyyətdə qəhrəman kimi görünsə də çox məzlum bir vəziyyətdədir. Ortalıqda qırılır. Bilirik ki, bu erməninin bu vəziyyətə düşməsi Rusiyanın əlində onun
siyaset ağacı olmağıdır. Yəni Qafqazlarda erməni Rusun tutmaq üçün talğacı deyək bir dəstəyidir. Erməni Qafqazda əgər olmasa, erməni dövləti olmasa, Rusiya belə çıxır ki, heç yəni nəinki Moskvadan o yana, heç Rostovdan o yana bəri aşağı gələ bilmir, müdaxilə edə bilmir. Çünki biz gördük ki, Rusiya Suriyada hara gedib çıxmışdı, Suriya burnunu soxmuşdu. Suriyadan onun burnunu əzib çıxarana sonra orada onun əsas bütün bu hadisələrin siyasi tərəfini demək istəyirəm. Demək, Suriyadakı məqsədi Türkiyəni döyüşə qatmaq idi. O olaylara qatmaq idi. Amma ona nail ola bilmədi və onu dedilər ki, Qafqaza, Qarabağa köçürəcək. Qarabağa isə belə köçürmək istədi. Yəni, həmin gecə ermənilər Azərbaycandan yenə torpaq alma məqsədi ilə hücuma keçmək istəyirdilər. Biz onları qabaqladıq. Və burada artıq bizim taktiki üstünlüyümüzdür. Evet, sevgili hocam, Azərbaycandakı Azərbaycan türkü kardeşlerimizin, cəphədə savaşan kardeşlerimizin moral durumu nedir? Moralı çok yüksek. Çok güzel. Çok güzel. Çok belə necə lazımdır. Bayaq dediğim kimi biz əvvəlcə ateşkəs istəyərdik. Ateşten qorxardıq ki, atılmasın. Çünki atırlar, sən atma. Amma indi ateşkəsdən qorxuruq. Yəni ki, bu son hadisələrdəki əsker görür ki, tam silahla təmin olunub, özdə tutduğu iş haqq işidir, sonradan bunun döyüş qabiliyyəti çox yüksəkdir və bəli, moralı, mənəvi durumu çox yüksəkdir. Və Azərbaycanın, rusların özlərinin etirafını demək istəyirəm. Ruslar özləri deyir ki, Azərbaycan subayları, əskərləri üç təlim sistemi ilə döyüşə bilir. Birincisi, Rusiya təlimi sistemi ilə, yəni biz əskidən onlarla olmuşuq, yəni bizim öyrətmən zabitlərimiz onların taktikasını da bilir, gözəl. İkincisi, Türkiyə və üçüncüsü, NATO sistemi ilə. Yəni, Azərbaycanda güclü bir mobil ordu yaranmışdır. Amma burada təəssüflə qeyd edəcəm ki, biz Qarabağı təmizləsək də erməni məsələsi bitməyəcək. Bu bir ayrı bir mövzunun. Ayrı bir mövzudur. Bu bir ayrı bir məsələdir. Yani kısacası hanım, Karadeniz çırpınmaya mı başladı diyorsunuz? Yanında, hanım. O soruyu Karabağ, ben yönelteceğim size de. Buna zemin var mı? İnanmıram. İnanmıyorsunuz. Yok. Yani. Yok. Ne merada? Buna zemin, bakın, Azerbaycan, çok özür, ben kabakladım yani ki, demek ki buna zemin görünmür. Ne manada? Kabakça o zemin biz yaratmıştık. Yani ki, Azerbaycan sözüm eləmişdi, sözünü deyirdi. Tərəf kimi dikte eləyirdi. Ve hal-hazırda da o durumdadır. Dikte eləyəcək durumdadır. Ermənilərin çok pis vəziyyətə düşmüştü. Ermənilər mən bugün xəbərlərdə baxıram ki, Qarabağdan qoşunu çəkib Ermənistana aparır, Gümrüyə və Yerevan ətrafına. Niyə? Özünün xalqına inanmır. Xalq ayağa qalxır, dövləti, hökuməti devirmək istəyir. Və buna qarşı 2500-dən çox zırhlı texnikasını, 2500-dən çox əskərini geriyə çəkmişdi. Özə çox qəribə gəldi mənə. Qarabağdan olan əskərləri ora aparırlar, onları bura gətirirlər, bilmirəm nəyə görə. Siz kaş ermənilər tərəfindən olan o kliplərə baxardınız. Erməninin, bax, məndən soruşunuz, Azərbaycanın moralı necə? Azərbaycanın ruh yüksəkliyi, çox yüksək ruh yüksəkliyi var. Amma ermənidə isə əksinədir. Ermənilərin subaylarının belə danışığında, yəni dodağını titrədiyini görürsən adamın. Adam qorxur. Eyni anda, məsələn, mənə ən yaxşı təsir eləyən
ve bu dövüşün esasını təşkil eləyən, siz eşitdiniz ki, Talış yüksəkliyi ve Lələdavi yüksəkliyi alındı. Bir neçə yüksəklər alındı, nə qədər torpaq alındı. Ondan da önəmli, mən bir köhnə hərbiçi kimi bunu demək istəyirəm ki, ondan da önəmli olan, onların rus dilində deyəcəm o sözü, komandno punkt deyirlər. Yəni, komanda verilən mərkəz. O komanda verilən mərkəzi vurdular bizimkilər. Birinci də həmin yeri çox dəqiq nişan alaraq vurdular. İkincisini isə bizim qəhrəman oğlanlar tankla vurdular. Yəni ki, bu görünməmiş bir şey. Erməni şoka düşmüşdü. Bilirsiniz, nədir? Beynini vurdu. Onu idarə eləyən komutanını vurdu. General mayor orada, o generalı onun orada öldü. Ondan sonra üçüncüsünü isə İsrail'den alınan horror pilotsuz təyyarəsiyle vurdu. Yani o horror pilotsuz təyyarə kamikadzedi. Bakın Azerbaycan yani ora her hansı adamın ölməyini değil, külli miqdarda pul xərcləsi de oranı vurmak için yani metaldan, demirden istifadə edir. Herhalde insan metal, demir değil. Buna göre insan pərvərliyini qeyd eləmək istəyərdim. Həmin kamikaze təyyarələr bilir ki, çox baha qiymətə alınır. Yəni, baha başa gələn bir şeydir. O, həmin o komanda mərkəzini, üçüncüsünü də onu ilə vurdular. Və burada siyasətin bu biri tərəfinə görmək istəyirəm. Bizə həmişə İsrail'i deyirlər ki, İsrail Azərbaycana, nə bilim, Səlmana qarşı, nə bilim, nələr. Görürsünüzmü, gəlin bir anlığa bütün bu siyasəti də qoyaq kənara. Bütün bu dini inançları kim nəyə inanır, kim hansı nəyin, hansı ideologiyanın dalınca gedir, neyin, bunu qoysun kənara. Bir anlığa bugün torpağı azad eləmək üçün nələrdən istifadə eləməyə bağlıq. Kim bizə bu işdə yardımı etdi? İkinci bir mənə yaxşı müsbət təsir eləyən hadisə, birinci növbədə Türkiyənin bizim yanımızda olduğunu elan eləmək idi. Sonradan Pakistanın. Pakistan hətta demişdi, mən sizdən tez, mən Türkiyədən tez orada olacağım. Türkmen elinin, onların o silaha sarılıb, belə o videonu gördükdə gurur duydum. Yəni gözlərim yaşardı sevincimdən. Sonradan Türkmenistanın, Qazaqistan dedi ki, biz hazırıq, nə vaxt dəvət eləsələr gələ bilərik. Belarusiya bizim tərəfimizdə deyəndə, baxın, Belarus və Rus, hər ikisi Slavyandır. Ukrayn və Rus, Slavyandılar. Amma Rusiyanın tuttuğu siyaset, düzgün siyaset olmadığına göre onun yanında değiller. Evet hocam, işte, Türkmen elinden yani bir sorunuz var. Fransa'dan başka hamı desteklerdi. Almanya bile Azerbaycan torpağı olduğunu qeyd elədi. Azerbaycan'ın. Yani Qarabağın Azerbaycan torpağı olduğunu qeyd elədi. Bütün bunlara nəzərə alaraq belə bir nəticə gəlirəm ki, yəni ki, Azərbaycan, bəli, yüksək moralda da Azərbaycan əsgəri. Buyurun Fatma Hanım. Türkmen elinden bir sorunuz var. Irak Türkmen cephesinden bir sorunuz var. Can Azərbaycan askerlerinin kendi toprakları olan Karabağ'da tatbikat yaptı demişler. Bir asker kendi topraklarında ateşkes ister mi? Hele hele ki o topraklar işgal altındaysa, diye bir soru sormuşlar. Alo. İstemeyecek. İstemiyor değil mi? Şey dedim ki, biz kabaca ateşten korkurduksa, indi ateşkesten korkuruz. Evet. Yani istemirik. Biz dövüşün devam edemeyi istedik ki. Yani ki da bu 8'den de ne bileyim ondan da kabak hala gizli şekilde devam edirdi. Ne kadar da durum. Bakın Fatma Hanım, mən 92-ci ildə bugün siz dediğiniz həmin o Talış kəndində, hamının bak o bütün manşetlərdə olan, bütün televizyonlarda olan həmin Talış kəndində olmuşam. 92-ci ilin iyul ayında. İndi baxın, ondan sonra gəlmişəm, mənim oğlum olub, böyüyüb, universiteti bitirib. İndi o əlində silah orada vuruşur. Baxın, bu nə qədər çəkər axı. Ona görə də bugün yani ki bu ordumuzdan həmin ki o əvvəlki ordu çox böyük fərq var. Təbii ki həmin dövrlə indiki dövr eyni deyil.
Ve indi hem dünya inkişaf edir, hem Azerbaycan yani ki biz silahı aldıkta adam öldürmek için almırız. Biz torpaqlarımızı korumak için alırız. Yani korunmak için alırız. Bakın bize ateşkes təklif ettiler, ettik. Ama onlar yine de atmakta devam ediyor. Bakın evet. yine de mesela bir cephe haberlerine bakırsan, cephe haberlerinde görürsen ki cephe haberlerinde hamısında Ermeniler 110 defa ateşkesi pozdular, 120 defa ateşkesi pozdular. Belə çıxır ki o sənəd atdıqda sən də məcbursan atmağa. Həmin ateş nöqtələrini susturmalısan. Və bizim hal-hazırda bayaq qeyd elədiyim bir məsələyə qayıtmaq istəyirəm. Biz dedik ki hadisələr Suriyadan Qafqaza sıçramaq. Belə bir söhbət dedilər. Dedilər ki o qılcım Qarabağa düşəcək. Yəni bunu ruslar da qeyd eləmişlər və yenə də təkrar eləmək istəyirəm. Onlar erməniləri həmin taxta qaldırmaq istədilər. Azərbaycan ordusunun sayıqlığı idi ki, onu qabaqladı. Yəni biz erməniləri o işdə qabaqladıq və onlar həqiqətən də belə bir kontur deyərlər, əks döyüşü yəni gözləmirdilər. Və ruslar da gözləmirdi bunu. Evet. Ruslar da gözləmirdi. Və təbii ki, biz Rusun gücünü qeyd eləməyə bilmərik. Baxın, Suriya hara, Rus hara, Vietnam hara, Sovet hara, İraq hara gəldi. Yəni ki, güclü bu dəqiqə dırnaq arasında deyək, haqlıdır. Amma haq birdir, biz bilirik ki, bir zaman olacaq ki, o haq qələbə çalacaq. Bugün güclü olsa da, amma Rusiyanın daxilində böyük bir turan görürəm mən. Evet, bu arada bir soru daha var. Türkmen eline yine bir soru var. O soruyu da hemen size yöneltmek istiyorum. Kerkük'te, Türkmen elinde, Karabağ için biliyorsunuz büyük yürüyüşler yapıldı. Çok büyük yürüyüşler yapıldı. Tüm Türkmenler Karabağ için sokaklara döküldü. Peki acaba Azerbaycan'da Türkmen eli için neler yapıldı? Alo. Eşirde. Buyurun hocam, mikrofon sizin. Azerbaycan'da yani Azerbaycan hem işe Türkmen elinin yanında olur. Hem işe. Ama bilirsiniz mi el hadiseler, el söhbətler var ki orada fərdi olaraq, məsələn, mən şəxsən, belə deyək, şəxsıma Qarabağda Türkmen elində vuruşmağa, döyüşməyə hazıram. Amma mən kəndim orada gedib, haradasa, nəridəsə belə bir vuruşmağı, bu bir olayı tamamilə dəyişən də deyil. Amma ki, yəni ki, bu mümkün olan bir şey də deyil. Çünki mən ora gedim və məni ora qəbul eləyəcəklər, eləməyəcəklər, neyəcəklər, belə bir zatlar. Amma Azərbaycanda bəli, Azərbaycan həmişə Türkmen elinin yanındadır. Bunu bilirsinizmi? Dövlət səviyyəsində demək olmur deyə bilmirik biz. Yəni ki, belə deyək, dövlət səviyyəsində məsələn, bizim Sayın Başqanımız İlham Əliyev bunu dövlət səviyyəsində deyirsə, dövlət səviyyəsində yardım etməlidir. Amma biz hal-hazırda elə bir durumdayız ki, elə bir yardımın olmasını istəyirlər. Məsələn, baxın, Türkmen elinə mən Türkiyəni əlaqələndirmək istəyirəm. Türkiyəni orada döyüşlərə sürükləyə bilməyən Rus, təyyarənin, uçağın Türkiyə ərazisinə keçməsi, vurulması, orada bir cür şeylər, sonra Türkiyədə balaca deyil, dövlət deyil, 15 generalını tabuta qoyub kəndisinə göndərdi. Və bunu ilə göstərdi ki, sən burada ağalıq eləyə bilməzsən, Türkmen elinə çıxmalısan. Və elə də çıxdı. Amma bu Rus sakit dayanmır. Rus ona görə Qarabağda o olayı qaldırmaq istədi, ermənini qaldırmaq istədi. İkinci bir məğlubiyyətlərini gördükdə, erməninin çəkildiyini gördükdə, nə elədilər? Onlar Naxçıvana top atdılar. Naxçıvana. Naxçıvana niyə görə? Mərmə ilə başladılar Naxçıvan ormağa. İndiyə kimi bu olaylarda 26-27 ildə hələ onlar Naxçıvana
böyük hücum etməmişlər. İndi niyə elədilər? Yəni Azərbaycan da Naxçıvan tərəfindən Ermənistana hücum eləcək. Çünki Rusiya Azərbaycana hücum eləyə bilməz. Qarabağ Azərbaycan torpağıdır. Qarabağa girə bilməz. Amma Ermənistanla kollektiv müqaviləsi deyirlər. Onun bir anlaşması var. Bu anlaşmaya görə Azərbaycan onun ərazisinə, Ermənistanın ərazisinə daxil olarsa, onda Ermənistana yardım eləyə bilər. Yəni açıq şəkildə belə yardımları eləyirlər. Evet, teşekkür ediyoruz hocam. Çok teşekkür ediyoruz. Bakü'deki son durumu bizlere aktardığınız için ve Karadeniz artık çırpınmaya başladı. Evet sevgili dostlar, Karadeniz artık çırpınmaya başladı. Fırsattan istifade, Azerbaycan, Türkmeneli, Türkiye el ele verip omuz omuza ayağa kalkma zamanıdır. Sevgili Eli Atayurt hocama çok ama çok teşekkür ediyorum. Bakü'deki son durumları aktardı bizlere. Hocam bu arada Türk dünyasına bir mesajınız var mı son olarak? Fatma Hanım, olur mu? Danışabilir miyim? Tabii ki, buyurun, mikrofon sizde. Demek Türk dünyasında belki dediğiniz şey ne güzel olardı. Bak Türk birliği yaransaydı 50 milyon Azerbaycan Türkmen eli üstüne gel 80 milyon Türkiye, böyle bir konfederasyon, bir devlet değil, bir konfederasyon demek. Bak o zaman Ermeni meselesi hallolacak. Asif Ata deyirdi ki insan, her bir insanın içerisinde illahiliği var, o insanı öldürmek olmaz. Ama Ermeni hakkında geldik. Mesela bu sorunu ona verdim, ben hiç unutmam onu. Dediler ki Ermeninin insanlaşması, dedi Ermeni insanlaşabilmez. Çünkü Ermeni, Eluzak Hanım geçen de bir güzel o fikirleri söyleyen de deyirdi. Yardımıza gelir mi? Zori Balayan kimi olan adam, Zori Balayan yetiren millet, yaxşı millet olabilmez. Əskərin oğlunun qəbri üzərində, məzarı üzərində əskər aparıb başı kəsmək üçün növbətə dayanan erməni anasının doğurduğu çocuq ondan yaxşı millət ola bilməz. Asif Ata Qarabağın həllini 90-cı ildə, mən xatırlayım, o zaman mən getmək istəyirəm, dedi getmə oğul, sən getməyin, onsuz da orada bir şey eləməyəcək. Mən də dedim ki niyə görə getməyin, getməyib əlimizin üstünə qoya. Dedi ki biz insanlara daha çox yardım eləməliyik, kömək eləməliyik. O dedi ki Azərbaycan dişlə, dırnaqla Qarabağı ala bilər. Və bugün biz onu diktə ilə alırıq, yəni gücümüz var. Qarabağı ala bilər. Amma erməni məsələsi bitməyəcək. Erməniyə böyük təkmə lazım. 50 milyonluq təkmə. Bugün 50 milyonluq, yəni 40 milyon Güney Azərbaycan, 10 milyon da Kuzey Azərbaycan nəzərdə tuturam. Demək bu təkmədən sonra onda erməninin özü gəlib sənə yalvaracaq ki, qoy mənim pasaportumda erməni sözü qalsın. Çünki baxın, ortada erməni heç kimə və Rus da ona yiyə durmayacaq onda. Sahib çıxmayacaq. Evet hocam, çok teşekkür ediyoruz. Gerçekten teşekkür ediyoruz bu güzel bilgileri bizimle paylaştığınız için. Ve Türkmeneli için dilediğimiz dileklerin aynısını Azerbaycan için diliyoruz. Şehit sayısını şu an itibariyle vermiyoruz. Yaralı sayısını da veremiyoruz. Çünkü vermeyeceğiz bu sayıları. Ama şunu bilin, Azerbaycan'da da şehit ve yaralılarımız var. Azerbaycan Türklerinin içerisinde de şehit ve yaralılarımız var. Ki bunun içerisinde aslında, yani fazla açık vermek istemiyorum. Çünkü biliyorsunuz çok büyük saldırılar oluyor radyomuza biz bunu söylediğimiz zaman. O yüzden de fazla açık konuşmayacağım ama can Azerbaycan şehitlerimize Allah'tan rahmet, yaralılarımıza acil şifalar diliyoruz. Ve ne güzel olur değil mi? Karadeniz çırpınmaya başlamışken Türkiye, Türkmeneli, Azerbaycan hep birlikte omuz omuza ayağa kalksalar.